Təhsil komandası yine öz faaliyetine devam edir. Biz bu günlə Ağcabədər rayonunda gözəl bir ailənin qonağı bu şagirdi özünü təqdim edir. Mehdiyev Nadir Xəyalov Ağcabədər rayonu Afşar kəndi bir saat tam orta məktəbində 5A sinifin şagirdi. 5A sinifin şagirdi. Gəl səninlə biraz məktəbin haqqında, müəllimlər haqqında söhbət edək. Bax, bilirsən ki, bizə qələm tutmağı, kitab oxumağı, hərflər, rəqəmləri öyrədən müəllimlər var. Bütün müəllimlər bizim üçün əzizdirlər, dəyərlidir, istəklidir. Amma elə bir müəllimlər var ki, biz onlar xüsusilə də ayrı sevirik. Sənin çox sevdiyin müəllimlər var mı? Bütün müəllimlər. Bütün müəllimləri çox sevirsən, çox gözəl. Bəs ən çox sevdiyin dərslər, bax, dərslərimiz bizə hər dəfə elmin bir sirrini açır. Sən ən çox hansı sirri sevirsən? Az dil olsun, riyaziyyat olsun, cədid, həndisə? Riyaziyyat. Riyaziyyat dərsin çox gözəl. Bəs gələcəkdə hansı peşəni arzulayırsan? Hərbçi. İnşallah ki, sən gözəl bir hərbçi olarsan, bizim torpaqlarımızı hər zaman qoruyarsan düşmən tapdağından. Bəs sənin həyatda idealın var mı? Böyüyənə kimi bənzəməksə anana, atana və yaxud da babana? Əmin oğluna oxşamaq istəyirəm. Əmin oğluna oxşamaq istəyirəm. Nə üçün əmin oğluna oxşamaq istəyirsən? Çünki o hərbçidir. Hərbçidir, vətənimizin keşiyində dayandığı üçün sənına bənzəmək istəyərsən. İnşallah ki, də böyüyərsən əmin oğlun kimi. Qoçaq, güclü bir hərbçimiz olarsan. Bəs sənin hobbin nədir? Ən çox hansı işi görməyi sevirsən? Şəkil çəkmək olsun, idman eləmək olsun. Yəqin ki, bir hərbçi hər zaman idmanla məşğul olur. Sən idmanla məşğul olarsan ki, gələcəkdə çox gözəl, igid bir hərbçi olasan. Hobbin idman etməkdir mi? Bəli. Çox gözəl. Bəs boş vaxtlarında nə işlə məşğul olursan? Bilirəm, ən gözəl dəyərli vaxtlarını dərslərinə xərcləyirsən. Dərslərindən geridə qalan boş vaxtlarını necə dəyərləndirirsən? Ailədə neçə nəfərsiz? 7. Kimlərdir onlar? Babam, nənəm, atam, anam, 2 bacım, 1 də mən. 2 bacım, 1 də sən. Atanın adı nədir? Xəyal. Xəyal. Atan nə işlə məşğuldur? Biznes. Biznes. Ananızın adı nədir? Şəlalə. Şəlalə. Ananız Evdar xanım yoxsa hər hansı bir yerdə işləyir? Evdar. Evdar xanımdır. Çox gözəl. Gəl səninlə biraz vətənpərvərlik və viruslar haqqında danışaq. Bax, bilirsən ki, bizimki düşmənimiz var. Gözə görsənən və gözə görsənməyən. Gözə görsənən düşmənlərimiz məlumdur. Gözə görsənməyən düşmənlərimiz isə viruslar, xəstəliklər, mikroblardır. Sən bu pandemiya dövründə öz yaşıtlarına, tanışlarına, sinif yoldaşlarına və yaxud da ki, səni izləyənlərə gözə görünməyən düşmənlərimiz mikroblar, viruslar və xəstəliklərdir. Sən bu pandemiya dövründə öz yaşıtlarına, sinif yoldaşlarına, səni izləyən izləyicilərə nə tövsiyə edərsən? Maska taxsınlar, tibbi spirtdən istifadə etsinlər. Hiqiyenik qaydalara uyğun riayət etsələr, inşallah ki, pandemiya dövrünü uğurla biz başarırıq. Gəl indi isə gözə görsən, görünən düşmələrini danışaq. Hansılar ki, torpaqlarımızı bizlərdən alıb, neçə illər bizi oralara həsrət qoyanlar. Şükür bu günümüzə ki, Azərbaycan öz bütövlüyünü bərpa etdi. Torpaqlarımız işğaldan azad olunub. Necə var torpaqlarımız işğaldan azad olunub? 20%. 20% torpaqlarımız işğaldan azad olunaraq bizə geri qaytarıldı. Müzəffər ordumuzun və Ali Baş Komandanımızın səyahətçəsində. Nadir, biz bilirik ki, ümumilikdə Qarabağ və Qarabağ ətrafı rayonlar gelir. Onların tək-təklikdə adları nədir? Deyə bilərsən bizə. Şuşa, Xankəndi, Qubadlı, Cəbrayıl, Zəngilan, Füzuli və s. kimi torpaqlarımız vardır ki, işğaldan azad olunaraq bizə geri qaytarıldı. Bax, bu 44 günlük vətən müharibəsində bizim igidlərimiz var. Hansılar ki, canlarından, qanlarından keçərək torpaqlarımızı bizə geri qaytarılmışdır. Sən bizim şəhidlərimizdən tanıdıqların var mı? Bəli. Hansılardır? Mübariz İbrahimov, Polat Həşimov, Xudayar Yusufzadə. Dövlət Sadə Cəlləri, Teymur Qasımov, Salafin Əsgərova, Gültəkin Əsgərova kimi şəhidlərimiz vardır ki, vətən uğrunda canlarından, qanlarından keçiblər. Onların ruhları qarşısına baş əyirik, analarının əllərinə öpürük. Bax, nadir, tam 90-cı illərdən bu günümüzə kimi. İşğaldan azad olunan torpaqlarımızda igidlərimizin, şəhidlərimizin canları, qanları var. Sən gələcəkdə öz vəzifəni hansı işğaldan azad olmuş torpaqlarımızı icra etmək istəyərdin? Şuşa.
İnşallah ki sen öz vəzifəni Şuşada icra edersen, biz de gelsen çekip yayınlayalım. Uğurların bol olsun, sesin her zaman utanardan gelsin. Çok sağ ol. Salam, özünü təqdim elə. Mənim adım Hacıyev Yusif Mehmanoğlu. Çox gözəl, Hacıyev Yusif Mehmanoğlu. Hansı məktəbdə oxuyursan? 29 sayılı tam orta məktəbdə. Laçın rayonu 29 sayılı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görüləsən. Bir çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Məktəbinizdə olduğunuz müddətdə qabaqcıl şagirdlərin adlarını getmişdik. O cümlədə sənin də adını getmişdik. Mən istəyirəm bugünkü gündə bura gəlməkdə məqsədimiz odur ki, sənin uğur və nailiyyətlərin haqqında söhbət aparmaq, o cümlədən də sənlə vətənpərvər mövzusu haqqında söhbət aparmaqdır. Bildiyin kimi bizim 20% torpağımız erməni işğal altındaydı. Torpaqlarımız erməni işğal altından azad olunanda hansı hissləri keçirdin? Sevindin, gurur hissi duydun. Hansı hissləri keçirdin? Sevindim, gurur hissi duydum ki, bizim torpaqlarımız işğaldan azad olunub. Çox gözəl. Bəli, sizin evinizdə, oturduğun yerdə Azərbaycan bayrağını görürəm. Çox şadam. Görürəm ki, Azərbaycan bayrağı var, çox şadam. İnşallah o gün olsun ki, o bayrağımız Zəngəzurda, Dərhəliyəzdə dalğalansın. Necə ki, Şuşa şəhərində dalğalanır. Bəli, cənab prezidentimizin siyasət nəticəsində, o cümlədən əskərlərimizin igidliyi nəticəsində, şəhidlərimizin qan nəticəsində torpaqlarımız azad olundu. Və inşallah gələn çəkilişlərimizi səndən bərabər Laçınımızda, Şuşamızda, Ağdamımızda, Füzulümüzdə, Kəlbəcərimizdə inşallah davam elətdirərik. Mən istəyirəm ki, sənin uğur və nailiyyətlərin haqqında danışaq. Hal-hazırda neçə sinifdə oxuyursan, qoçaq bala? 4-cü sinifdə. Məktəbdə ən çox sevdiyin müəllimlər hansılardır? Bütün müəllimlər. Bütün müəllimləri sevirsən. Buradan bizim çəkilişimiz vasitəsilə, bax bu çəkilişi çəkilik həm Çağdaş Təhsil YouTube kanalında, həm də təhsil yenilikləri nöqtə az saatində işıqlandıracaq. Bizim bu çəkiliş vasitəsilə müəllimlərinə nə söz deyə bilərsən? Mən müəllimlərimi çox sevirəm. Onlar çox yaxşı müəllimlərdir. Bəli, adlarını deyə bilərsən o müəllimləri? Bəli, Ləsmə müəllimə, Rəvanə müəllimə, Xatirə müəllimə, Aytən müəllimə. Bəli, Çağdaş Təhsil qəzetinin xüsusi buraxılışı olan jurnal sənin əlindədir. Orada sənin adın işıqlanmışdır və inşallah o gün olsun ki, Azərbaycan ensiklopediyasında sənin adın işıqlansın. Təhcəni valideynlərinin deyil, həm də məktəbinizin, rayonunuzun, şəhərimizin başını uzayləyəsən, ölkəmizin başını uzayləyəsən, Azərbaycan bayrağını hər zaman yüksəklərə qaldırasan. Bizim bu çəkilişimiz vasitəsilə valideynlərinə və müəllimlərinə nə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə şagird, necə tələb olmağına söz verirsən? Gələcəkdə çox yaxşı tələbə olub, böyüyəndə vətənimə, ölkəmə xidmət edəcəm. Ay, maşallah. İnşallah, biz də səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Çağdaş Təhsil qəzetinin xüsusi buraxılışı olan jurnalda sənin adın verilib və o cümlədən də bizim kollektivimiz tərəfindən sənin adına fəxrəman təqdim edirik, təbrik edirik. Hacıyev Yusif Mehmanoğlu, demək, Laçın rayonu 29 saat tam orta məktəbin qabası və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik, uğurların bol olsun, nailiyyətlərin bol olsun, bundan da yüksək adlara layiq görəsən. Təşəkkürlər, təbrik edirik, sağ ol. Timur kızı
117 nömrəli tam orta məktəbin 7M sinif şagirdi. Çox gözəl. Temurlu Fatimə, Temur qızı, Bakı şəhəri 117 sinif tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Mən Temurlu Zəhrə, Temur qızı, 117 nömrəli tam orta məktəbin 7M şagirdi. Çox gözəl. Temurlu Zəhrə, Temur qızı, Bakı şəhəri 117 sinif tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Çox gözəl, gözəl balalar, biz çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq, qabaqcıl şagirdlərin, əlaçılar, şeir deyənlər, şeir yazanların adlarını götürmüşdük. O cümlədən də sizin adınızı götürmüşdük. Təbrik edirik, bundan da yüksək ədərə layiq görəsiniz, həmişə bizim başımızı uca eləyəsiniz. Qoçaq balalar, biz bilirik ki, siz qabaqcıl şagirdsiniz, istedadlı şagirdsiniz və ona görə də sizin adınız o qəzetimizdə xüsus buraxmış olan jurnalda çıxıbdır. Hər şagird orada yer almaq istəyir, amma təəssüflər olsun ki, hər şagird orada yer ala bilmir. Orada istedadlı deyəndə təkcə əlaçı deyil, həm şeir yazan, həm şeir deyən, həm idmançı, həm rəsim çəkən şagirdlər də yer alırlar ki, onlardan bir də sizlərsiniz, uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun, bunlardan da yüksək adlara layiq görəsiniz. Bir daha təbrik edirik. Biz indi istəyirik ki, birinci Fatimə balamızdan başlayaq. Eyni sinif oxuyursunuz, siz yoxsa ayrı mısınız? Eyni sinif. Hə, çox güzel. Fatimə və Zəhrə bala. Bəli. Və mən istəyirəm birinci Fatimədən başlayaq. Məsələn, sən toxsan Fatimə bala? 7-ci sinifəm. Hər ikiniz 7-ci sinif oxuyursunuz, çox güzel. Fatimə, sən böyüyəndə inşallah hansı sənətin peşən sahib olmaq istəyirsən? İbtidai sinif müəllimi olmaq istəyirəm. Və Zəhrə sən? Mən həkim olmaq istəyirəm. Həkim olmaq, çox güzel. Biz arzu edirik ki, çağdaş təhsil komandası olaraq inşallah bu çəkdiyimiz çəkiliş həm Çağdaş Təhsil YouTube kanalında, həm Təhsil Yenilikləri nöqtə az saytində inşallah işıqlanacaqdır. Biz arzu edirik ki, gələcəkdə bir 10 ildən sonra bizim bu YouTube kanalımıza və saytımıza baxanda və o dedikləriniz kəlmələr həkim və müəllimlik peşəsində inşallah layiq olasınız və ona sahib olasınız. Və inşallah baxasınız, görəsiniz ki, bizə bu vaxt bu söz demişdiniz, amma bu sözün arxasında olasınız, inşallah. Arzu edirik ki, gələcəkdə ən yüksək balla tibb universitetinə qəbul olasınız. Arzu edirik ki, ən yüksək balla inşallah Məndərin universitetinə qəbul olasınız. Və Azərbaycanımıza dəyərli vətəndaş olasınız. Yəni, gələcəkdə hansı sənətin peşənin sahib olmağına baxmayaraq, vətənimiz üçün dəyərli vətəndaş olasınız. Fatimə bala, məktəbdə ən çox sevdiyim müəllimlər və sənin bu qabaqcıl şagird olmağında ən çox əziyyəti olan müəllimlər hansılardır? Bütün müəllimlər. Bir neçə nəfərin adını deyə bilərsən mi? Nailə müəllimə, Könül müəllimə, Züleyxa müəllimə, Məhbubə müəllimə, Maria müəllimə, rus dili müəlliməmiz. Çox gözəl. Bəs siz? Eyni müəllimlərdir, deyir. Bəli, eyni müəllimlər olacaq. Ən əsası da Məltəm müəllim, bizim ibtidai sinif müəllimimiz. Çox gözəl. Uğurlarınız bol olsun, maliyyətləriniz bol olsun. Həmişə sizin başınızı, bizim başımızı uca eləyəsiniz. Və biz də daim sizin uğurlarınız və maliyyətləriniz üçün inşallah gələk çəkilişlər aparaq. İnşallah. Bizim bu çəkilişimiz vasitəsilə və o adlarını saydığımız müəllimlərinizə və valideynlərinizə nə deyə bilərsiniz? Onlara təşəkkür edirik. Çox sağ olsunlar ki, bizim üstümüzdə əziyyət çəkiblər. Bizə bu sağladı veriblər. Təşəkkür edirik. Bəli. Biz sizin məktəbinizdə olanda bütün müəllim kollektivinin, bəli, başda məktəbinizin direktoru olmaqla sizlərə necə yüksək səviyyədə təhsil tədris etməklərinin şahidi olduq. Ona görə də bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkür edirik. Amma sizin müəllimlərinizdən başqa, sizin böyüyüb başa çatmağında, sizin vətəndaş kimi olmağının ən böyük səbəbkar kimlərdir? Sizin valideynləriniz. Ona görə də mən istəyirəm ki, valideynləriniz haqqında danışaq, həm də onlara öz sözlərini deyəsiniz. Atanın adı nədir? Teymur. Hansı sahədə çalışır? Mühəndisdir. Mühəndisdir. Ananın adı nədir? Tərani. Eldar xanımdır. Bəli, Eldar xanım. Çox gözəl. Neçə qardaş bacınız var? Eləcəyim bir iki bacısı. Bir iki bacı, bir də qardaşımız. Qardaşınız da adı nədir? Əli. Neçəsini toxuyur? Birinci sinifdir. Birinci sinifdir. Çox gözəl. Mən sizin adlarınızı baxdım. Fatimə, Zəhrə, Əli. İnşallah adlarınız da müqəddəs adlardır. O gün olsun ki, o adlar həqiqətən layiqli övladlar olasınız. Qardaşınız da sizin kimi savadlı olar, sizin kimi maliyyətləri çox olar. Həmişə atanızın, ananızın başını uca eləyəsiniz. Biz də buradan çəkilişimiz vasitəsilə sizin valideynlərinizə öz adımızdan təşəkkür bildiririk, minnətdarlığımızı bildiririk. Amma biz istəyirik ki, çəkilişimiz vasitəsilə, yəni inşallah valideynlərinizə söz verəsiniz. Gələcəkdə necə vətəndaş olacaqsınız, gələcəkdə necə şagird və necə tələbə olacaqsınız? Üzü kameraya tutup bize söz verirsiniz. İnşallah Allah'ın kömeliğiyle valideynlerimize, müəllimlerimize uygun bir şagird bala olaq. Onların başını həmişə uca tutaq. Mən də həmçinin
valideynlərimizə, bir də müəllimlərimizə təşəkkür edirəm ki, bizi bura başa çatdırıb, bizim üçün əziyyət çəkib oxumağımız üçün, yəni onlara dərin təşəkkür bildirirəm. Biz də sizə dərin təşəkkürümüz bildiririk, çox sağ olun. Sağ olun. Sağ olun. Bir. Biz daha sənə təbrik edirik, sizləri təbrik edirik. Onlayn dərslərində yaxşı iştirak elədiyinizə görə, məktəbdə nümunəvi şagird olduğunuza görə, o cümlədən müəllimlərin başınıza elədiyinizə görə bizim redaksiya adından, kollektivimiz adından sizin adınıza fəxrnamələr göndərilib, bir daha təbrik edirik. Demək, Temurlu Zəhra Temur qızı, Temurlu Fatimə Temur qızı bizim redaksiyamız tərəfindən ilin ən yaxşı şagird fəxrnamə təltif olunmuş. Bir daha təbrik edirik. Uğurlarınız bol olsun, layihələriniz bol olsun. İnşallah bundan da yüksəyə dərəcə layiq olarsınız. Tofiq Muradov, Ramil oğlu, 136 saylı tam orta məktəbin şagirdiyəm. Çox gözəl, Bakı şəhəri 136 saylı tam orta məktəbin qabaqcıl nümunəvi şagirdi Muradov, Tofiq, Ramil oğlu. Biz Çağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizin məktəbimiz olmuşduq. Əlindəki qəzetimizin xüsusi buraxılış olan jurnalda və qabaqcıl şagird olduğun üçün sənə qəzetimizin xüsusi buraxılış jurnalında vermişik. Biz daha sənə təbrik edirik, uğurların bol olsun, nailiyyətlərin bol olsun. Biz Çağdaş Təhsil Komandası olaraq sizin ünvanınıza ikinci dəfəyə keçən illər gəlib sənin adını qəzetimizin xüsusi buraxılış jurnalında vermişdik və indi bu dəfə də gəlmişik ki, sənin haqqında gözəl çəkiliş eləyək. Bu çəkilişimizi Çağdaş Təhsil həm YouTube kanalında, həm təhsilyerlikləri.az saytində inşallah işıqlandıracaq. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Və biz sizi tanıyırıq, sənə tanıdığımız üçün də inşallah işıqlandırmışıq və indi istəyirik ki, səni tanımayan şagirdlər də səni tanısınlar. Bu çəkilmiş çəkilişi sənin həm yaşıdların, tələbələrin, müəllimlərin, şagirdlərin qoy görsünlər ki, bizim belə bir qoçaq balamız var. Bəli, burada görürük ki, sənin çoxlu sadə fəxri fərmanların var, medalın var, o cümlədən adın bir neçə təltifnamələrin var, qramotalar var, yəni bunlar inşallah biz işıqlandırmağa gəlmişik. Uğurların bol olsun, inşallah həmişə atanın, ananın və müəllimlərin başını uzun edəcəm. Amma mən istəyirəm ki, birinci müəllimlərindən başlayaq. Sən ən çox sevdiyin məktəbdə müəllimlər hansılardır? Ən çox sevdiyim sinif rəhbəri olaraq Nuranə müəllimədir. İndi hal-hazırda sən sinifdə oxursan? Mən hal-hazırda 5E sinifində oxuram. 5-ci E sinifində oxursan. Çox gözəl. Nuranə müəllimədən başqa hansı müəllimləri sevirsən? Nuranə müəllimədən başqa bütün müəllimlərimi sevirəm. 5-ci sinifə qədər bütün müəllimlərimi. Bütün müəllimlər. Və İftitai sinif müəllimi kim olubdur? İftitai sinif müəlliməm Nuranə müəllim. Və indiki sinif rəhbərin? İndiki sinif rəhbərim Pərvanə. Pərvanə. Çox gözəl. Biz də müəllimlərin hər birinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk ki, səni kimi istedadlı şagirdə yetişdirdi. Və mən istəyirəm məktəbimizdəki uğur və nailiyyətlərindən danışasan, o fəxri fərmanları harda almışsan, necə əldə eləmişsən? Fəxri fərmanlarımı müəllimənin keçirtdiyi və məktəbin keçirtdiyi. Bilik yarışmasında, tədbirlərdə, müsabiqələrdə olmursan, düzdürmü? Bəli. Çox gözəl. Dərsdən əlavə nələrlə məşğul olursan? Hala gəlsən, idman, musiqi, nələrlə? Dərsdən əlavə rəqsə gedirdim. Rəqsə gedirdim. Çox gözəl. Bəs indi dərsdən ancaq sırf biliklə məşğulsan, elmlə məşğulsan, nələrlə? Çox gözəl. Məktəbimizdə biz bilirik, məktəbimizin direktoru başda olmaqla, sizin müəllimləriniz başda olmaqla sizə necə yüksək səviyyədə təhsilin tədris etməklərinin şahidi oldu. Ona görə də bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Amma sənin vətəndaş kimi böyüməyində, vətəndaş kimi yetişməyində ən çox səbəbi olan sənin valideynlərindir. Onlara da öz adımızdan sağ ol deyirik, atana, anana, nənəyə, babaya sağ ol deyirik. İstəyirəm ki, valideynlərin haqqında danışasan. Atanın adı nədir? Atamın adı Ramil Muradov. Hansı sahədə çalışır? Atam... Ustadır, bənnadır, müəllimdir, hansı sahədə, biznesmendir, nə işlə məşğul olur? Usta, işləyir. Memar. Memardır, çox gözəl. Ananın adı nədir? Anamın adı Müşkünas. Müşkünas hanım, Evdar hanım, deyir ama. Bəl. Neçə qardaş bacısınız? Üç nəfərik, bir bacım, bir də qardaşım var.
Bacının adı nədir? Mehriban. Neçən sinifdə oxuyur? Üçüncü sinifdə. Və obisi qardaşının? O da üçüncü sinifdə, əkizlər. Onlara kömək edirsən mi dərslərində? Eləyirəm. Təcəlli eləmirlər ki? Arada bilirlər. Dərsindən iki aldın olub mu? Olub bir dərs. Dərsindən qaçdığın olub mu? Dərsdən qaçdığım yox. Bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə nə deyə bilərsən? Müəllimlərimə mən 4-5-ci sinifə kimi kömək elədikləri üçün, bunları qazandırdıqları, verdikləri biliklər üçün çox təşəkkür edirəm. Biz də sənə təşəkkür edirik, minnətdarlıq bildiririk. Müəllimlərə də buradan öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, sağ olun. Buradan bizim çəkiliş vasitəsilə müəllimlərinə, valideynlərinə nə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə şagird, necə tələb olmağına söz verirsən? Müəllimlərimə, anama, bütün ailəmə və müəllimlərimə layiqli, verdikləri biliklər üçün layiqli vətəndaş olmağa çalışacağam. İnşallah, biz də sənə təşəkkür edirik, minnətdarlıq bildiririk. O gün olsun ki, təhsə məktəbimizin deyil, təhsə valideynlərinin deyil, həm də vətənimizin başımıza eləyəsən, Azərbaycanımızın başımıza eləyəsən. O gün olsun ki, inşallah ən yüksək balla ali məktəbə qəbul olasan, prezident təqaüdçü olasan, biz də gələk gözəl çəkişlərə baraq. İnşallah. Amma bizə demədin, gələcəkdə hansı sənədin peşən sahib olmaq istəyirsən? Gələcəkdə istəyirəm ki, orduda yer alım, xüsus təyinatlı olum. Bir sözlə hərbçi olmaq istəyirsən. Bəli, bugünkü gündə biz sizinlə vətənpərvər mövzusu haqqında söhbət aparacağıq. Bildiyin ki, bizim 20% torpaqlarımız erməni işğal altında idi. Torpaqlarımız erməni işğal altından azad olundu. Birinci cənab prezidentimizin siyasəti nəticəsində, ikinci əsgərlərimizin igidliyi və şəhidlərimizin qanı nəticəsində oldu. Və onlardan da ən çox döyüşənlər, bəli, sizin dediyiniz kimi xüsusi təyinatlılar, yaşma 052, Salə, inşallah hərbisə. Və mən arzu edirəm ki, sən də onlar kimi olasan, Şuşada bayrağı sancanlardan biri onlar oldular. Mən arzu edirəm ki, inşallah sən də Zəngəzurumuzda, Göyçə mahalında, Dərəliyəzimizdə inşallah bayrağımızı, Azərbaycan bayrağına dalğalandırasan. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Gələn çəkilişlərimizi inşallah harada aparaq? İşğal altından azad olunan rayonlar hansında aparaq? Ağdamda. İnşallah. Ağdam nəyə görə Ağdamda deyirəm? Mən Ağdamlıyam, həm də ki, babamın qəbri oradadır. Hə, bəli, Ağdam. Mən də adım Musa Kəlbəcərlidir. Bəli, bizim təkcə Ağdamlılar deyil, Kəlbəcərlilər deyil, Laçınlar deyil, bütün Azərbaycanlılar hər biri sevindilər. Bəli, Ağdam rayonu Azərbaycanda ən çox şəhid verən rayonlardan biridir. Ağdam rayonu Azərbaycanda ən çox milli qəhrəmanı olan rayondur. 19 nəfər milli qəhrəman var, 6000 nəfər mülki vətəndaşla bir yerdə şəhidi var. Və bugünkü gündə hər bir Azərbaycanlı fəxr eləməlidir ki, bizim torpaqlarımız qayıtdı və orada artıq babalarımızın qəbrinin üstündə, ulularımızın qəbrinin üstündə ermənilər deyil, özümüz inşallah ziyarət edəcəyik, özümüz gəzəcəyik. İnşallah, uğurların bol olsun, maliyyətlərin bol olsun, bundan da yüksək hatlara layiq görəsən. Çağdaş təhsil redaksiyası olaraq onların dərslərində yaxşı iştirak elədiyinizə görə, məktəbdən nümunəvi şahid olduğunuza görə redaksiyamız tərəfindən fəxrlərinə təltif olunursunuz. Bir daha təbrik edirəm, uğurlarım bol olsun, alətlərim bol olsun, bundan da yüksək adlara layiq görəsən. Təşəkkürlər. Həyatda hər bir atanın ananın ən böyük arzusu, övladını və övladlarını xoş günlərini görməkdir. Təbrik edirəm. Mən istəyirəm, biziniz atası, siz özürə söz deyəsiniz. Adınız nədir? Adım Ramil Muradov. Ramil Toplov. Nə arzuluyorsunuz bizim qocamız haqqında? Evladıma arzuluyuram ki, gözəl vətəna, atayanaya layiqli evlad olsun. Gözəl təhsil alsın müəllimlərinə, böyüklərinə. Təbrik edirəm evladıma. İnşallah, təbrik edirik, uğurlar bol olsun. Hər bir ananın da ən böyük arzusu ilk yaşlarında uşaq anadan olandan ta böyüyənə qədər onun uğurlarını görməkdir. Şükürəllah bizim balacanın ilk uğurlarıdır, kiçik uğurlarıdır. İstəyərəm ki, özürə sözlərini deyəsiniz. Adınız nədir xanım? Murad oğlum Üçgünaz. Nə arzuluyorsunuz bizim qoçaq? Mən oğluma həmişə həyatında qabağa getməyi arzuluyuram. Həmişə həyatda birinci olsun. Ürəyindən keçən arzular həmişə həyatda asanlıqla nail olsun. Bugünə kimi çox əziyyət çəkib oxuyub. İnşallah bugündən sonra da həmişə birinci olar, əlaçı olar, başımızı uca eləyər. Babalarımın içindən də fəxr edirəm. İnşallah. Təşəkkürlər, bir daha təbrik edirik. Çox sağ olun.
təqdim elə. Mənim adım Sevildir, Muradova Sevil, Asif qızı. Çox gözəl Muradova Sevil, Asif qızı. Bakı şəhər hansı məktəbdə oxuyursan? 117 saylı məktəb. Çox gözəl, 117 saylı. Tam orta məktəbin qabası və nümunəvi şagirdi. Biz Çağdaş Təhsil Komandası olaraq keçən sənin adını qəzetimizin xüsusi buraxılışı olan jurnalımızda vermişdik. Təbrik edirəm, bundan da yüksək adlara layiq görəsən. Bugünkü gündə bura gəlməkdə məqsədimiz odur ki, sənin kimi qabaqsız şagirdin adını götürüb qəzetimizin xüsusi buraxılışı olan jurnalda veririk. Və o cümlədən də inşallah sənin haqqında gözəl veriliş hazırlayırıq. O verilişi həm Çağdaş Təhsil YouTube kanalında, həm təhsil yenilikləri nöqtə az saytində inşallah işıqlandıracaq. Çox gözəl, gözəl balamız bundan da yüksək adlara layiq görüləsən. Gözəl bala, mən istəyirəm səninlə bağlı danışaq. Demək, Muradova Sevil, Asif qızısan. Çox gözəl. Neçəsini oxuyursan hal-hazırda? İkinci sinifdə oxuyuram. Və məktəbdə ən çox sevdiyin müəllimlər hansılardır? Günay müəllimə, bir də ki, Ləman müəllimə. Buradan bizim çəkilişimiz vasitəsilə müəllimlərinə, valideynlərinə nə deyə bilərsən? Salamlayıram müəllimlərimi, valideynlərimi də çox saygılı hörmətlər diləyirəm. Qosaq balamız, inşallah böyüyəndə hansı sənətin peşən sahibi olasın dedin? Həkim. Həkim olasın, çox gözəl. Bax, bu həkim olmaq peşəsi səndə nə vaxtdan yarandı? Nə vaxtdan dedin ki, mən həkim olacam? Birinci sinifdən istəmişim. Birinci sinifdən. İnşallah biz arzu edirik ki, gələcəkdə gözəl həkim olasan, nənəni, babanı, yaxınlarını həm müayinə edəsən, həm müalicə edəsən. Təhsə öz qohumlarını deyil, Azərbaycanımız üçün gözəl xidmət edəsən. Gözəl balamız, bax, bildiyin kimi bizim 20% torpağımız erməni işğal altında idi. Torpaqlarımız azad olundu. Torpaqlarımızın azad olunma xəbərini işləndə hansı hissləri keçirdin? İstər keçirdim ki, şəhidlərimizin bəziləri ölmüşdür və bəziləri sağ qalmışdır. Yəni, bizim əskərlərimiz döyüşmüşdürlər, əskərlərimizdən şəhid olanlar da var, sağ qazi olanlar da var və döyüşənlər də var. Yəni, onların hər birinə bizim canımız qurban, şəhidlərimizin başları qarşısında, şəhidlərimizin ruhu qarşısında, anaların qarşısında biz baş əyirik. O cümlədən də qazilərimizə sağ ol deyirik, əskərlərimizə sağ ol deyirik. Amma bunlar torpaqlarımızın alınmasının ən birinci səbəbkarı cənab prezidentimizdir. Cənab prezidentimiz İlham Əliyevin siyasət nəticəsində torpaqlarımız erməni işğal altından azad olundu. Yaxşı, bizim bu torpaqlarımızın azad olunmasında yəni sən orada necə xidmətlər elədin? Gözəl şeirlər dedin, onunla bağlı şeirlər yazdın, yoxsa nələ şəkil çəkdin, niyə nədin sən? Mən istəmişdim ki, şeir yazım və istəmişdim internetdən şeirlər götürüb yazım. Amma alınmadı. Alınmadı. Çox gözəl. İnşallah bizim bax Elnarə Qazaqlı gələn inşallah gələcəkdə sən yaxşı uğurların bol olar, maliyyətlərin bol olar. Mən Musa Kəlbəzəri və Elnarə xanım Qazaqlı inşallah gələrsən mən Şuşada, Ağdamda, Kəlbəzərimizdə inşallah müsahibə götürərik. İnşallah uğurların, maliyyətlərin həmişə bol olsun. Çağdaş Təhsil redaksiyası olaraq əzindəki Fəxrin Fərman bizim redaksiyamız tərəfindən sənin adına verilir. İnşallah ondan da yüksək adlara layiq görüləsən. Muradova Sevil Asif qızı bizim redaksiyamız tərəfindən Fəxrin Fərmana təltif olunur. İnşallah uğurların bol olsun, maliyyətlərin bol olsun, həmişə bizim başımızı düz eləyəsən. Sağ ol. Nənə, bir daha təbrik edirik. Həmişə xeyir işlərə gələk. O gün olsun ki, nəvən prezident təqaüdçisi olsun. Nəvələrin həmişə uğurlarını işləsən. Adın nədir nənə? Bağdagül. Bağdagül nənə. Neçə nəvən var? 11 nəvən. 11 nəvən var. Allah saxlasın. Neçə evladın var ay nənə? 5. 5 evladım var, 11 nəvən var. Allah canlarını sağ eləsin. Belə bir deyim var ki, deyilir ki, həmişə ki, deyil dövlətdə dəvədir, övladda nəvədir. Nəvəniz, həmişə bütün nəvələriniz belə şirindir, yoxsa bu nəvəniz təkcə şirindir? Nəvələri hamısı istəyirəm. Bax, bu nəvənizin bu günlərim, şükür Allaha, uğurlar, ikinci sinifdə olmağına baxmayaraq, oxumağına baxmayaraq, biz Çağdaş Təhsil Komandası olaraq bunu təbrik eləməyə gəlmişik. İnşallah, bizim bu gözəl balanıza nə arzu olursunuz? Öz qızım, həkim. Həkim olsun. Və gələcəkdə xoşbəxt olmağına, təhsildə uğurlar, nailiyyətlər əldə eləməyə arzu olursan mı? Xoşbəxt olsun. İnşallah. O gün olsun, prezidentə qayıtçı olsun aynənə. İnşallah gələk yenidən çəkilişlər aparaq, amma indi onda inşallah bir gözəl qurban kəsərsən, bir də gəlir gözəl çəkilişlər aparaq. İnşallah. İnşallah.
Təşəkkür edirəm, minnətdaram. İnşallah nəvələriniz həmişə sizin başınızı uc eləsin. Sağ olun. Çox sağ olun. Biz daha təbrik edirik. Sağ olun. Uğurlar bol olsun. Bilirik əllərinizin əziyyəti ilə. Gecə gündüz çalışırsınız. Öz balalarınız üçün. Biz sizin haqqınızda maraqlanmışıq. Bilirik, həm gözəl atasınız, gözəl ailə başçısınız. Biz də öz adımızdan sizə dərin təşəkkür edirik. Minnətdarım. Sağ olun, çox təşəkkür edirəm. İstəyirəm siz özünüzü təqdim edəsiniz. Adınız nədir müəllim? Murad Asif. Asif. Bizim gözəl balanın atasısınız. Hə. Neçə oğladınız var? 4. 4 oğlu. Allah saxlasın. Bu alacalar şeytandan sizin balalarınız, deyil mi? Allah saxlasın. Bizim gözəl, ən böyük bizim budur, deyil mi? Qorxaq balı. Çox gözəl. Və biz ikinci dəfə sizin ünvanınızda oluruq. Birinci dəfə gəlmişdik, birinci sinifə bunun adı Cunala vermişdik. Və indi də gəlmişik, gözəl çəkiliş eləyək. Elnarə xanım və mən Vüsal Kəlbəcəri gəlmişik ki, inşallah onun haqqında gözəl çəkilişlər aparaq. Bizim çəkilişimiz vasitəsilə öz övladınıza nə arzulursunuz? Onlar da canı sağ ol. Can sağ ol, ağzına dönər demişəm. Sevinci xəbərlər gəlsin. İnşallah. Heç vaxt peşindir ki, müəllim tərəfdə nəsə uşaq zəifdir. Nə qədər yaxşı olsa, İnşallah. Oğul olar. Uğurları bol olsun, maliyyətləri bol olsun. Həmişə sizin və vətənimizin başını uz eləsin. Təbrik edirik. Sağ olun.